Ağdamda nüvə silahının partlaması təəssüratı yaranır. Rusiyalı deputat, Rusiya-Azərbaycan parlamentlərarası dostluq qrupunun rəhbəri Dmitri Savalyev Ağdamda gördüklərindən dəhşətə gələrək təəssüratlarını belə ifadə edib. Deyib ki, bu qədər dəhşətli mənzərənin şahidi olacağını gözləmirdi. Gördükləri onu dərindən sarsıdıb. При Советском Союзе действительно. Bütün Sovet İttifaqında yeganə məşhur çörək muzeyi Ağdamda olub. Ondan yalnız bu qalıqlar qalıb. Biz dağıdılmış xəstəxana, doğum evi, mədəniyyət evi, teatrı gördük. Bu dəhşətlidir. Bu nifrətin izləridir. İşğalçılar 30 il ərzində bu torpaqların onların əraziləri olduğunu bəyan ediblər. Əgər buranı öz əraziləri sayırdılarsa, nə üçün hər şeyi dağıdıb faktiki məhv ediblər? Burada gördüklərimiz barədə sakit danışmaq ağırdır. Mən əminəm ki, illər keçəcək, Ağdam yeni, müasir şəhər olacaq, işğalçılar bu torpaqları işğal edərkən buranı tərk etmiş sakinlər geri qayıdacaq. Burada uşaqlar dünyaya göz açaraq böyüyəcək, yeni küçələrdə uşaqların gülüşləri eşidiləcək.